İyul ayının 30-da Son Ümid Xalq Hərəkatı təsis konferansını keçirməlidir. Lakin ardarda yaranan problemlər təsis konferansını keçirməyə imkan verməyib. Təşkilat icarəyə götürdüyü bütün mərkəzlərdən çıxarılıb. Hərəkat qarşılaşdıqları problemlərlə əlaqədar mətbuat konferansı keçirib. Mətbuata müəyyən açıqlamalar vermək istəyərdim. Bizə yaradılan xırda maniyələr deməzdim, böyük maniyələrdir bizim üçün. Yeni başlasaq da, yeni başlamışıq. Artıq üçüncü yer idi ki, biz təhsil konferansını keçirmek için icaraya götürmüştük. Lakin her güç yer bilmediğimiz insanlar tarafından, bilmeyen insanlar tarafından bize maniye yaradıldı. Her güç yer son anda ləğv olundu. En sonuncu ise dünənləri gece saatlerinde saat 2-15 dakika kalmış zəng elədi həmin yerin menedjeri ki, ərazinin menedjeri ki, bizdə alınmayacaq çox təəssüf ki, həmin ərazini, həmin ofisi su basıbdı konferans salonu. Gece saat 3-ün yarısı gəlmişəm. Düşünürəm ki, elə bir şeyler yoxdur, yalan məlumatdır sadəcə. Maniyə yaratmaq idi, məqsəd təzyiq göstərmək idi. Düşündüğümüz şekilde her şey planlaştırılmıştı, ama çok təəssüf ki, alınmadı. Müəyyən qonaqlar gələcəkdi, gözləntilərimiz var idi. Gözlədiyimiz qonaqlara da müəyyən təzyiqlər olmadı. Kiminə zəng çatmır, kiminə telefonu açmır, kiminə deyir, müəyyən problemlər yaranıb. Məlum, məsələn, bunlar gözləyirdik, əslində gözləyirdik deyir bir şeyleri. Müəyyən insident yaşandı, xırda insident. Belə hadisə, xoşa gəlməz hadisələrlə gündəmə gəlmək istəməzdim, amma çox təəssüf ki, Azərbaycanda bu günləri mühit elə qurulub ki, hansısa bir siyasi təşkilat, partiya yaratdıqda, təsis etdikdə irəliləmək, bir addımlar atmaq üçün, inkişaf eləmək üçün süni maniyələr daha çox yaradılır. İndi tam dəqiqliyinə istinad yerimiz olmadığına görə, dəqiq var. Amma məlum məsələdir ki, bu artıq baş verir. Mən deməzdim ki, bunu iqtidar edib, ya kimsə edib, ya filan kəs edib. Yəni, dəqiq bilmirik, istinad yerimiz yoxdur. Bilmirik kim edib. Hələlik dəqiq məlumat deyə bilmərik. Amma bir yenilikçi hərəkat olaraq, yeni ideyalar ilə sürmüşük. Yəni ki, bu qısqancılıqdır. Kimlərsə qısqanır. Düşünürəm ki, bunun arxasında sırf qısqancılıq dayanır. Amma buna baxmayaraq biz yenə də öz işimizə davam etdirəcəyik. Siz qeyd edirdiniz konferansın öncə vəkilinizin avtomobilinin vurulması ilə bağlı? Bəli, bəli. Şəxsi vəkilim Şəhla xanım tədbirə bir saat qalmış məlumat verdi. Bir saat deməz, varsa bir 40 dəqiqə vurulmuş məlumat verdi ki, maşınımı gəlib vurublar, olub zədələnib, gedirəm həkimə. Digər vəkilimə zəng çatmır. Əvvəlcə zəng çatdı, sonra zəng çatmadı. Bir neçə tanınmış şəxslər, ümumiyyətlə, telefon zəngini açmadı. Məlum məsələdir ki, bunlar niyə baş verir?